Son günlər bədbəxt hadisələrin baş verdiyi Ağdam rayonu ərazisində dəhşətli yanğın hadisəsi qeydə alınıb. Qarşı salınmaz alov o qədər güclü olub ki, nə az nə çox düz 180 baş xırda buynuzlu heyvan yanaraq külə dönüb. Tam təfərrüatlar növbəti reportajda. Ağdam rayonu ərazisində dəhşətli yanğın hadisəsi baş verib. Yanğın zamanı 180 baş xırda buynuzlu heyvan yanaraq tələf olub. Hadisə Ağdam rayonunun Zəngişalı kənd sakini Yunus Cəfərova məxsus qoyunçuluq təsərrüfatında qeydə alınıb. Qışda tövlənin isti olması üçün tikilinin üstünə yığılan quru ot alovlanaraq qısa müddətdə fermanı bürüyüb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Ağdam yanğından mühafizə hissəsinin yanğın söndürənləri cəlb edilib. Ancaq onların bütün cəhdlərinə baxmayaraq tələfatın böyüməsinin qarşısını almaq mümkün olmayıb. İlkin ehtimallara görə yanğın səhər saat 5 radələrində elektrik naqillərindəki qısa qapanma nəticəsində baş verib. Təsərrüfat sahibinin sözlərinə görə yanğın zamanı təsərrüfata dəyən ziyan təxminən 50 min manat dəyərindədir. Video şanı bir gördük ki, işdən keçə bilmədik. Nə kömək yox idi. Nə qədər ziyan dəyər, nə qədər qoyundu? 176 qoyun idi. Onu 160 yanı. 20 dənə qoyun vardı, yanında vardı. Nə qədər təxminən pul eləyir? 50 min manat verir. Qeyd edək ki, Fövqəladə Hallar Nazirliyinin müvafiq idarəsi olayın baş vermə səbəblərini dəqiq müəyyən etmək üçün araşdırmalar aparır. İnqilab Şirinbəyli, Daşqın Güneyli, Ziya İsmailoğlu, LTV Ağdam.